Hayır söz hayır fikir, hayır əməl. Doğru söz doğru fikir. Doğru əməllə ürəyinizdə təqnəş olsun, əziz dostlar. Biraz öncə mən YouTube kanalında blogger Orduxan Teymurxanın çıxışını izlədim və burada prezident və ailəsinin haqqında və Nazirlər Kabineti haqqında və icra hakimiyyəti haqqında xoşa gəlməz şəkildə fikirlərini ifadə elədi. Və mən Orduxan Teymurxana artıq neçənci dəfədir cavab verirəm, neçənci dəfədir cavab vermək istəyirəm və bu insan isə heç bir halda intellektual kəsimi, gəncləri diqqətə almır, gəncləri dinləmək istəmir. Birincisi, hörmətli Orduxan Teymurxan, sən bu ölkənin vətəndaşı deyilsən, yəni bu ölkənin vətəndaşlıqdan xaric edilmişsən və konkret olaraq hal-hazırda Hollandiyada yaşayırsan. O Hollandiya ki, 1918-20-ci illərdən öncə orta əsrlərdə parlament, burjua inqilabını həyata keçirən Niderland, liman ölkəsi Niderland dünyada kənd təsərrüfatı sahəsi üzrə inkişaf etmiş bir ölkədir. Niderland hər halda cinsi azlıqların inkişaf elədiyi bir ölkədir və Niderland ilə Azərbaycan arasında çox sıx bərabər münasibətlər var. Və Niderlanda getməyinə baxmayaraq, Niderland haqqında çox mənfi fikirlərdə, çox mənfi bir rəy yaradırsan və bir növ o ölkənin vətəndaşı kimi davranmırsan. Ona görə ki, sən bu ölkəyə nəinki ölkəyə nifrət edirsən, sən ümumiyyətlə Azərbaycanda avrointeqrasiya siyasətinə qarşı çıxırsan. Birincisi, məsələni gələk aydınlıq gətirək hakimiyyətə gəlmək məsələsinə. Biz bilirik ki, 1918-20-ci illərdə Azərbaycan Demokratik Respublikası 4 dəfə hökumətini dəyişdirib. 4 dəfə Nazirlər Kabinetini dəyişdirib. 1991-ci ildə biz 18 oktyabrında Azərbaycan xalqının iradəsi ilə 20 yanvarda biz mübarizəmizin nəticəsi olaraq Azərbaycan Milli Şurası, parlamentdəki Milli Şura Azərbaycan Xalq Cumhuriyyətinin istiqlal bəyannaməsi əsasında 1991-ci il 18 oktyabrında Konstitusiya aktını imzaladı. Həmin Konstitusiya aktını imzalayanlar arasında gələcəyin təhsil naziri Firdun Ağasıoğlu, gələcəyin Daxişər naziri İskəndər Əmidov, gələcəyin Müdafiə naziri Rəhim Qaziyev, gələcəyin dövlət müşaviri Arif Hacılı, gələcəyin Milli Məclisin sədri İsa Qəmbər və gələcəyin Azərbaycanın millət vəkili, hələ də millət vəkili olan Sabir Rüstəmxanlı, Vahid Əhmədov və Azərbaycanın 95-ci ildən 2020-ci ilə qədər millət vəkili Fərəc Quliyev və Azərbaycanın bu gün də millət vəkilliyini Ana Vətən Partiyasından üstələyən Fəraz Ali Ağamalı və digər sadalamadığımız Naxçıvan Muxtar Respublikasında Heydər Əliyevin rəhbərliyi etdiyi 91-lər Azərbaycanın istiqlal bəyannaməsini qəbul edənlərdir. Sən bundan mı narahatsan? İkincisi, 1992-ci ildə Azərbaycan xalqı diktator Ayaz Mütəllibovdan canını qurtardı. Yəni, əgər Ayaz Mütəllibov hakimiyyətdə qalsaydı, Azərbaycan nə neft kontraktları imzalayardı, nə Azərbaycan ərazisinin Rus ordusu çıxarılacaqdı, nə Azərbaycanda əsri müqaviləsi imzalanacaqdı, nə Azərbaycanda regionların iqtisadi inkişaf proqramı imzalanacaqdı, Azərbaycan nə Avropa oyunları keçirəcəkdi, nə Avropa Şurası Parlament Assambleyasının üzvü olacaqdı, nə Formula 1 yarışı keçirəcəkdi, nə futbol üzrə Avropa qadınlar arasında dünya çempionatı keçirəcəkdi, nə Azərbaycan İslam Həmrəyli oyunları keçirəcəkdi, nə Alpaqut Federasiyasını yaradacaqdı və nə də Azərbaycan Türk dilli ölkələrin zirvə görüşünü keçirəcəkdi. Siz bundan mı narahatsınız? Mən başa düşə bilmirəm. Yəni siz Azərbaycanın müstəqilliyinə niyə yanasız,
Yoxsa Azərbaycanın müstəqilliyin əleyhinə mi tərəfdarısınız? Mən sizə heç cürə başa düşə bilmirəm. Siz canlı yayımlarda Azərbaycanın bayrağı ilə efirə çıxırsınız. Bax, yaxşı olar o SSR-də qalan o qızıl, oraq və çəkicilə olan bayrağı ilə gəlin. Biraz səmimi olun, yəni biraz səmimi davranın. Siz hakimiyyəti zor gücü ilə zəbt eləmək, yəni sizin o zaman Sürət Hüseynovla, o zaman sizin Rövşən Cavadovla nə fərqiniz var? İsa Qəmbərdə nə fərqiniz var? Onlar da hakimiyyəti zor gücü ilə hakimiyyəti zəbt elədilər. Siz də hakimiyyəti zəbt eləmək iddialısınız. Axı, siz bilmirsinizmi? 1992-ci ildə Azərbaycan xalqı öz prezidentini seçmək və seçilmək hüququna nail oldu. 92-ci ilə qədər Azərbaycan xalqı öz liderini, öz parlamentini seçmək hüququna sahib idi mi? 1995-ci ilə qədər Azərbaycan xalqı öz ali sovetini seçmək hüququna sahib idi mi? Rusiya imperiyasının diktəsi ilə 1917-ci ildə, 1990-cı ildə Rusiya Dövlət Dumasına və Rusiya Ali Sovetinə seçkilər keçirdi. Və həmin o Rusiya Dövlət Dumasından olan deputatlar Azərbaycanın 28 may istiqlal bəyanaməsini qəbul etdilər. Həmin o Ali Sovetdə seçilən komanda Milli Şura yaratdı və 1991-ci ildə 18 oktyabrında istiqlal bəyanaməsi imzaladı. Siz nəyi qoyub, nəyi danışırsınız? Bu birinci məsələ. İkincisi, iddia edirsiniz ki, Ali Başkomandan cənab İlham Əliyev niyə Nazirlər Kabineti ilə, niyə icra hakimiyyəti başçıları ilə həmin ərazilərə getmir? Birincisi, hörmətli Orduxan Teymurxan, siz ya məsləhət görürəm, konstitusiyanı oxuyasınız, konstitusiyanın prinsiplərini oxuyasınız. Birincisi, Azərbaycan Parlament Respublikası deyil. Azərbaycan 91-ci il 18 oktyabrına rəsmi olaraq Prezident Respublikasıdır. Və həmin Prezident Respublikasını qəbul eləyənlərin başında Ayaz Mütəllibov dayanır. Gedin o Ayaz Mütəllibovdan soruşun, görün, nə ilə məşğul olur? Niyə Xocalının, niyə Xankəndinin məsələsini qaldırmır? Niyə deyə bilmir ki, mənim rəhbərlik etdiyim və mənim çətə hesab elədiyim amonçular 92-ci ildə, 93-cü ildə, 94-cü ildə, 95-ci ildə dövlət çevrilişləri ediblər. 2003-cü ildə dövlət çevrilişləri ediblər. Siz məyər bilmirsiniz ki, həmin o amonçuların başında dayanan Sürət Hüseynovlar, Əlikram Hümbətovlar, Rövşən Cavadovlar, hamısı Rusiya kəşfiyyatının, Rusiya hərbi kəşfiyyatının agentləridir. Məyər bilmirsiniz bunu? Məyər bilmirsiniz ki, həmin o Rusiya məxsus olan amonçular Azərbaycanda özlərini xalq cəbhəsinin komandası, özlərini xalq cəbhəsinin hərbi qüvvəsi kimi aparırdılar? Həmin o Rusiya kəşfiyyatının, Rusiya Dövlət Təhlükəsizlik Komitəsinin əməkdaşları kimi aparırdılar? Məyər bunu bilmirsiniz? Və o adamlar Laçın dəhlizinin işğalı prosesində təmənnasız xidmətləri olub, ordunu həmin o hal-hazırda millət vəkili Qudrət Həsənquliyevin partiyasında təmsil eləyən həmin Arif Paşa Laçın komandiri idi, Laçın özü müdafiə xalq cəbhəsinin komandiri idi və ordunu geri çəkir. Və bununla bağlı milli qəhrəman Çingiz Mustafayevin kadrları var. Məsləhət görürəm, o kadrlara diqqətlə baxasınız. Laçın dəhlizi necə işğal olunub və necə olub ki, 93-cü ildə hərbi çevrilişlə hökuməti zəbt eləmiş, həmin Rusiya hərbi kəşfiyyatına xidmət eləyən, amonçuların başında dayanan Sürət Hüseynov, məhz onun hökuməti rəsmi olaraq Ağdərə şəhərini düşmənə təslim elədi. Həmin 7 rayon məsələsini həmin dövrdə hərbi diktaturanı, yəni Sürət Hüseynovun hökumətin başında dayandığı dövrdən etibarən Azərbaycanın 7 rayonu işğal altında düşdü. Bilirsiniz nə zaman Azərbaycan hərbi əməliyyatlara başladı? Məhz 94-cü ilin oktyabr ayında vəsfədən azad ediləndən sonra rəsmi olaraq Azərbaycan Tərtər və Qazax əməliyyatları keçirdi. Tərtər əməliyyatına Sərdar Həmidov başçılıq eləyirdi. Qazax əməliyyatına
Alik Muradov başçılığı edir. Nəticə itibarilə Azərbaycan Ayaz Mütəllibovun arzuladığı Rusiya 366-cı alayı qaytara bilmədilər. Azərbaycan nəinki qaytara bilmədilər, 95-ci ilin noyabr ayında Azərbaycanın bax əlində gördüyünüz konstitusiyanı qəbul elədilər. Bu da sizin demokratiyanıza